Birinci Qarabağ müharibəsində itkin düşmüş və şəxsiyyəti müəyyənləşdirilən şəhidlərdən daha dördü bu gün ölkəmizin müxtəlif bölgələrində dəfn ediliblər. Şəhid Dadaşov Gülalı Məhəmmədoğlu Nizami rayonunun Keçlə qəsəbəsindəki Şəhidlər xiyabanında torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin ailə üzvləri, yaxınları, Müdafiə Nazirliyinin əməkdaşları, qazilər, rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Gülalı Dadaşov 1994-cü il yanvarın 26-sında Füzuli rayonunun aşağı Əbdürrəhmanı kəndində itkin düşüb. Onun qalıqları Beyləqan rayonunun Şəfəq qəsəbəsindəki Peyğəmbər qəbristanlığında aşkarlanıb. 31 il əvvəl Füzuli uğrunda gedən döyüşlərdə itkin düşmüş şəhid Həsənov Vüqar Telmanoğlunun Edirli kəndində kütləvi məzarlıqda aşkarlanan nəşinin qalıqları doğulduğu Sabirabad rayonunda torpağa tapşırılıb. Şəhid Vüqar Həsənovun nəşi ailəsinin yaşadığı və doğulub boya başa çatdığı Sabirabad rayonunun Muğan Gəncəli kəndinə gətirilib. Vida mərasimi keçirilib, cənazə namazı qılınaraq şəhidlərimizin ruhuna dualar oxunub. Sonra şəhidin nəşi kənd qəbristanlığında torpağa tapşırılıb. Qeyd edək ki, 1992-ci ildə vətənin dar günündə döyüşlərə qoşulan Vüqarın ilk döyüş yolu Laçın ərazisindən başlayıb. O, Füzulinin Mirzə Cəmallı, Qobu Dilağarda, Qızılqaya ərazilərində gedən döyüşlərdə düşmənin bir çox texnikasını və canlı qüvvəsini məhv edib. 1993-cü il avqustun 6-sında Füzuli rayonunun Üçtəpə yüksəkliyi uğrunda gedən döyüşlərdə ayağından yaralanıb. O gündən sonra ailəsi ondan xəbər ala bilməyib. İkinci Qarabağ müharibəsində torpaqlarımız azad edildikdən sonra Vüqar Həsənovun nəşinin qalıqları 2022-ci il oktyabrında Xocavəndin Edirli kəndində tapılan kütləvi məzarlıqda aşkarlanıb. Birinci Qarabağ müharibəsi şəhidi Elşad Qayımovun cəsədinin qalıqları isə mayın 7-sində Xaçmazda dəfn olunub. 1994-cü il fevral ayında Füzulidə şəhidlik zirvəsinə ucalan qəhrəman döyüşçü ölümündən 30 il sonra doğma yurdunda torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin ailə üzvləri ilə yanaşı Xaçmaz rayon icra hakimiyyətinin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Xaçmaz rayon şöbəsinin hüquq mühafizə orqanlarının, rayon ictimaiyyətinin nümayəndələri, qazilər və kənd sakinləri iştirak ediblər. Qayımov Elşad Şirinoğlu 8 yanvar 1974-cü ildə Xaçmaz rayonunun Hacı Qurbanova kəndində doğulub. 1992-ci ildə hərbi xidmətə yollanıb. Birinci Qarabağ müharibəsində Füzuli rayonunun yaşayış məntəqələri uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla döyüşüb. 1994-cü ildə valideynlərinə Elşadın yaralandığı barədə məlumat verilib, amma bütün hospitalları, xəstəxanaları axtarsalar da ondan xəbər ala bilməyiblər. Sonradan şəhid olduğu müəyyənləşsə də dəfn olunduğu yer barədə məlumat yox idi. Aparılan araşdırmalardan sonra Elşad Qayımovun Beyləqan rayonunun Şəfəq qəsəbəsində yerləşən Peyğəmbər qəbristanlığında naməlum şəhid kimi basdırıldığı müəyyənləşib. Bir müddət əvvəl əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası tərəfindən nəşi tapılan şəhidlərdən biri də Qəbələnin Qəmərvan kənd sakini Asim Nadiroğlu Səfərovdur. Bugün saat 16 radələrində şəhidin nəşi 30 ildən sonra doğulduğu kəndə gətirilib. Şəhidin ata yurdunda vida mərasimi keçirildikdən sonra nəşi kənd qəbristanlığına gətirilib. Burada şəhid üçün cənazə namazı qırılıb və dəfn edilib. Dəfn mərasimində kənd sakinləri, şəhidin ailə üzvləri, qazilər, eləcə də Qəbələ rayon icra hakimiyyətinin vəzifəli şəxsləri, rayon hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Asim Səfərov ailədə 5 qardaş, 2 bacı olublar. Asim 18 yaş tamam olan kimi hərbi xidmətə yola salınıb. O, cəmi 4 ay xidmət edəndən sonra Füzuli rayonunun aşağı Əbdürrəhmanı kəndində itkin düşüb. 30 il müddətində ailə üzvləri onu axtarmaq üçün, onun izinə düşmək üçün bildikləri bütün vasitələrdən istifadə etməyə çalışıblar. Birinci Qarabağ müharibəsində itkin düşmüş Asim Səfərovun Beyləqan rayonunun Şəfəq qəsəbəsində yerləşən Peyğəmbər qəbristanlığında naməlum şəhid kimi basdırıldığı məlum olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin.